Benta ekstra nedir ve hansı hallarda istifade olunur? Terkibi aşağıdakilardan ibarettir. Klorgeksidin diglukonat, çay ağacı, natrium klorid, deionize olunmuş su. Benta ekstra ağız boşluğunun düzgün gigiyenasını korumak, nefesi uzun müddet teravetli saxlamaq, boğaz ve ağız boşluğu hastalıklarının stomatit, tonsillit, faringit, angina ve diş eti iltihabının gingivitin karşısını almak için nezarda tutulub. Oral məhlub diş ərpinin əmələ getirdiği bakteriyaları məhv edir, diş ərpini azaldır, damaq problemini aradan kaldırır. Hətta diş fırçasının çata bilmədiyi nahiyeleri təmizləmək üçün istifadə olunur. Diş ərpini azaldaraq dişlerin vaxtından əvvəl tökülməsinin qarşısını alır, ağ dişleri və cəlbedici təbəssümü qorumağa kömək edir. İstifadəsinə dair göstərişlər aşağıdakılardan ibarətdir. Ağızda seyikli qırşağının iltihabı, parodont xəstəlikləri, şişmiş və qanaxmaya meyilli qırmızı rəngli diş əti zamanı, dişlər və diş əti arasında irinin varlığı, gingivitin müalicə və profilaktikası, diş ərpinin azaldılması, sərt yeməklər yeyərkən, diş ipi istifadə edərkən və fırçalama zamanı diş ətlərində qanaxma zamanı, ağız boşluğunun gigiyenası məqsədi ilə, ağız boşluğunda və boğazda olan ağrılı vəziyyət, məsələn, angina, faringit, tonsillit, aftostomatit, glossit, ağız boşluğunda və boğazda aparılan əməliyyatdan sonra xoşagəlməz ağız qoxusu zamanı istifadə olunur. Hər bir dərman preparatında olduğu kimi, Benta ekstranın da əks göstərişi mövcuddur. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Videonu hazırladı Haşım Orucov.